Ölünün ruhu bədəndən ayrıldıqdan sonra insanlar qəbrə apararkən əməl salih ruh deyər: "Məni yerimə aparın, məni yerimə aparın." Pis əməl sahibi isə deyər: "Vay olsun sizə, məni hara aparırsınız?" Ölüyə cənazə namazı qılındıqdan sonra insanlar dəfnə başlayarlar. Sonra isə qəbir səslənər: "Mən qurbət eviyəm, mən yalnızlıq eviyəm, mən torpaq eviyəm, mən qurdlar eviyəm." Hədisi şərifin bildirdiyinə görə insan qəbrə daxil olandan sonra dəfn edənlər uzaqlaşarlar. Sonra ruhu geri qayıdar, hətta gələnlərin ayaq səslərini də eşidər. Daha sonra İnkir və Binkir adlı iki mələk gələr. Onu oturdar və imtihanı başlayarlar. Əgər doğru bir müsəlmandırsa, ona "Rəbbin kimdir?" deyərlər. O da "Rəbbim Allahdır" deyər. "Dinin nədir?" "Dinim İslamdır." "Sizə göndərilən adam kimdir?" "O Allahın rəsuludur" deyər. "Bunları hardan bilirsən?" deyərlər. "Allahın kitabından oxudum, inandım və təsdiq etdim." Beləcə imtahandan keçmiş olar və qəbri gözünün görə biləcəyi qədər genişləndirərlər. Cənnətin ətri və havası ona çatar. Göydən bir nida gələr: "Qulum düzgün şəhadət verdi." Ona cənnətdən bir sərin yataq və cənnətdən bir pəncərə açın. Daha sonra isə gözəl simalı, nurlu bir adam gələr: "Mən sənin etdiyin salih əməllərinəm." Kafirə gəlincə isə iki mələk gələr və suallara başlayarlar: "Rəbbin kimdir?" "Vay, vay, bilmirəm." "Dinin nədir?" "Ah, bilmirəm." "İçinizdə yaşayan adam kimdir?" "Vay, vay, bilmirəm." Ona deyərlər: "Bilməz və oxumaz ol." Yazıq imtihandan keçə bilmir və əzab başlayır. Göydən bir səs gəldi: "Yalan dedi." Ona ateşdən olan yataq sərin. Sonra dəmirdən bir toppuzla vurular. Əgər o bir dağa vurulsaydı, onu toz torpağa çevirərdi. Elə bir fəryad çəkər və elə bir inildəyər ki, İnsan və cinlərdən başqa bütün məxluqat onun səsini eşidər. Hətta tamamilə torpağa qarışana qədər vurdular. Sonra Allah əvvəlki halına gətirər, sonra başqa bir zərbə də vururlar. Qəbir onu sıxmağa başlayar, hətta qabırğaları bir-birinə keçənə qədər. Torpağa deyilər: "Onu ud" və torpaq da onu udar. Sonra ona adı Kəl Pəhləvan olan bir ilan yaxınlaşar. Başından ayağına qədər ətlərini yeməyə başlayar. Sonra yenidən əti qaytarlar və beləcə davam edər. Sonra isə çirkin vücudlu, çirkin geyimdə üfunət qoxulu bir şəxs yaxınlaşar: "Mən sənin pis əməllərinin nəticəsiyəm." Sonra isə cəhənnəmdəki yeri ona göstərilər.